Hörmətli diaspor info saytının izləyiciləri, biz bugün Zaqatala rayon Qımır kəndindəyik. Abdurrahman İsrafilovun həyat yoldaşı Jailə xanımla görüşdük. Əvvəlcə ata-anası ilə sonra həyat yoldaşı ilə görüşdük. İstəyirik bir həyat yoldaşı onun üçün biz guşə yaradıb evdə. O guşə ilə bizi yaxından tanış edəsin. Buyurun Jailə xanım. Xoş gəlmişsiniz. Yoldaşımdan bizə qalan şəkillər. Bir iki şəxsin əşyası var. Bu əlcəkləri onun həyatında bəlkə də ən dəyərli olan əşyası idi. Çox sevirdi əlcəklərini. Sonuncu dəfə gələndə bu əlcəkləri axtardı. Özü paltar götürməyə gəlmiş dış paltarlarını. Yəni onlar bilirlər müharibə olasıdır deyə, amma ailəsində bizdən saxlar gizlətmişdi. Bu əlcəkləri çox axtarıb tapmamışdı. Məndən də soruşmuşdu əlcəklərim hardadır, mən də bilmirdim. Bir özü şəhid olandan sonra sandıqda tapdım əlcəkləri. Bu əlcəklər yəni məndən ötürü dəyəri çoxdur. Çox istifadə edirdi, həqiqətən çox sevirdi bu əlcəkləri. Ona görə əziz xatirələrdən biri kimi burada saxlayıram. Bu taxta taraqlardır. 2018-ci ildə biz Şəkiyə gəzməyə gedəndə xatirə olsun deyə mənə düzəltmişdi bu taraqları. Üstünə də yazı yazmışdı. Həmişə deyirdi, saxla bunları, cəli saçını daramayarsan, saxla. Deyirəm, niyə saxlayayım? Deyir, xatirə qalsın. Elə bir ürəyinə danmışdı. Üstündə nə yazıbdı? A, sonsuzluq jı. A, yenə sonsuzluq jı ömrüm. Deyir, mənə ömrüm deyirdi. Hə, sizə ömrüm deyər. Ömrüm deyər. Heç adını çəkməz idi. Yəni, təkdik, həmişə ömrüm, ömrüm. Yoldaşım bir müddət səhər qoşunlarında xidmət göstərib. Bu paqonlar səhər qoşunlarından qalıb. Bu onun sinəsinin bu adını qan qrupudur. Bəli, qan qrupudur, nişandır. Qan qrupudur. Orada birinci qrup RH plus. Sonra bu onun kül qabısı idi. Üstündə axırıncı dəfə çəkdik siqaretin külündə qalıb. Mən onu silməmişim. Nə medallardır onlar? Medallar döyüşdə fərqlənməyə görədir. Aha. Sonra döyüşdə fərqlənməyə görə. Bu sərhəd qoşunlarında xidmət edəndə vermişdilər. 95 illik münasibəti ilə sərhəd qoşunlarının. Bəli. Üçüncü medalı. Yoldaşım Füzuli uğrunda döyüşüb. Bu da Füzuli'de, Füzuli uğrundakı medalıdır. Füzuldə şəhid olub ümumiyyətlə. Qubadlıda şəhid. Cəbrayıl Füzuli Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib, son döyüş yeri Qubadlı olub. Bu özünün şəxsi çaşqası. Kuruşqası da. Həmişə çay, fincan deyək də. Həmişə çay içdiyi. Bunda biz kofi içirdik. Bunlar məndə də var idi fərqli. Biz həmişə necə deyirlər, öz otağımıza çəkiləndə onun hobisi idi kofi içmək. Bu da ondan qalan son kofi. Bizim ailə şəkilimiz yoxdur deyə belə şəkil mənim üçün çox dəyərlidir. Yəni, vantaj olunsa da ailə şəkilimiz yeganə birlikdə olan ailə şəkilimiz. Yəni, uşaqla birlikdə də belə ailə şəkil deyəndə sizin özünüzün toyunuzda olan şəkilləriniz var. O, yarımçıq ailə sayılırdı. Bu tam ailədir. Uşaq dünyaya gələndən sonra, siz dediniz ki, uşaq dünyaya gələndə dediniz ki, gələcəksənmi? Axı, ona şad xəbər vermişsiniz, onu xarşı edirəm deyərdiniz. Mən ona uşaq dünyaya, övadımız dünyaya gəldən sonra soruşdum. Mən onda əslində bir məna axtardım. Çünki yoldaşım mənə söz verəndə həmişə tuturdu. Mən ona dedim, gələsənmi də, biz sənin gözlüyük, tutuldu səsi. Bir də amma söz verdi ki, gələcəm. O gələcəm sözümə hələ də ümid verib, hələ də gözlüyürəm. Gəldi, amma gözlədiyimiz kimi gəlmədi. Həmişə söz verirdi, onu deyirəm. Həmişə söz verəndə, mən deyəndə ki, gələsəmi, gələcəmi, gələcəm rəli. Amma bu dəfəki gələcəmi bir fərqli idi. Bəlkə özü də qorxurdu mu? Yəni, bəlkə də o deyirlər, şəhidlər şəhadəti hiss eləyir deyə. Bəlkə də o da onu hiss eləmişdi. Bir qəribə dedi, gələcəm rəli. Bu, özür istəyirəm, bu medalları deyəsən, baxmadır. Bu qardaşımdır. Hə, qardaşınız, sizin qardaşınız da deyir. Sizin qardaşınız. Evi yoxları da göstərin də, qardaşınız da döyüşdür deməli. Qardaşımdır. Bu, Ağdam uğrunda gedən döyüşlərdir. Qardaşınız hal-hazırda? Evdə. Evdə. Əskərli hərbi xidməti başa vurdu. Onun fikrində idi, hərbi düzəmə. Amma o gələndən sonra deyir, biz bir bacı, bir qardaşıq. Mənə tək artıq o qalıb.
Məsələn, tək qoyub orada qala bilməz. Başa düşdüm. Hə, deməli ailədə də bir bacı, bir Aynen. qardaşsınız. Bu son şəkilləridir. Deməli bu şəkillər. Bu şəkillər harda çəkilib? Bax bu son şəkil. Bunu bilmirəm. Yəni mən sonradan ölümdən sonra görmüşəm. Bu şəkillər yəqin ki, uca döyüşə çıxan vaxtların şəkilləridir. Çünki uca üz saqqalıydı. Türkiyədir. Ha. Medallardı. Vətən uğrunda bunun da yoxdur. Vətən uğrunda medaldı. Başqa nə medal almışdı əlavə? Döyüşdə fərqlənməyə Ha, görə onları göstərdiniz. Bir də vətən uğrundaydı mı əlavə medal? Aydındır. ona əmanət bir bu şəkillər, bir də gözünün nuru qızı qalır. Onun kızı mən Zəhra xanım istəyirəm biləsiniz ki, əvvəla o kızı bütün Azərbaycan xalqına əmanət eləyib. Bütün Azərbaycanın qeyrətli olanlarına əmanətdir. Özü də bizim hər birimizin, bütün Azərbaycan xalqının övladıdır. O artıq bizim ana saydığımız vətən uğrunda dünyada ən qiymətli olan, həyatda ən qiymətli olan canına qıyıb, canını qurban verib bu həyat üçün. Hər halda siz özünüz də deyirsiniz ki, övladı belə olub deyirəm ki, Bəli, gələcəksiniz. onu Deyir ki, deyirəm. mən Yəni onu özünüz həyatda deyin. onun üçün ən dəyərli olan mən övladıydı. Mən o sözü, mən deyəndə ki, gəl övladını görmə, dedi, mən döyüş yoldaşlarıma atıb gələ bilmərəm. Yəni təsəvvür edin ki, o insan nə qədər bağlı olub ki, yeganə övladının üzünü görməyə gəlməyib. Yəni öz Hətta ailəsinin evladından, vətəni. ailəsindən də üstün tutub vətəni. Ona Bəli. görə də belə olanlar, belə qəhrəman olanlar heç vaxt unudula bilməz və bütün qeyrətli Azərbaycan oğulları həmişə borcludur ki, belə bir igidimizin, qəhrəmanımızın, bu şəhidimizin ailəsinə dəstək olsun. Hesab edirəm ki, hər birimizin borcudur və şəhidin ailəsi də, onun bütün ailəsi də, atası, anası da, onun həyat yoldaşı da, körpə balası da bizim başımızın üstündə onların yeri var. Biz onların hər birinin qarşısında baş əyirik və onların həmişə də qulluğunda inşallah durmağa hazırıq. Bütün Azərbaycan xalqı gələcəkdə də üz görəcəksiniz. Çünki şəhidlər ölmürlər. Ölməklə şəhid olmaq fərqli bir şeydir. Onlar şəhid olurlar. Ona görə deyirlər, vətən üstündə ölənlərə deyirlər, şəhid olurlar. Hesab Yani edirəm ki, şəhid olduğuna görə siz həm də bir gurur duymalısınız. Buyurun. Abdurrahman'ın sağlığında yani bir insan kim o kadar güzel bir insan idi. Yani onun etrafından soruşu biraz yani ben hiç etrafından soruşum. Ben hemşe diyorum o bile adi insan kimi belki de rahmete geçseydi hiç ne olardı. Çünkü onun menliği, onun şahsiyeti ancak şehidliğe yaraşır. O kadar o insanı yani söz təsəvvür etməyə sözlər cümlələr yetmir. O qədər gözəl insan idi. Heç kimin xətrinə dəymir. Yəni bir insan ki böyüklə böyük, balacayla balaca, yaşıdınla yaşıd kimi davranırsa məncə Bəli. Bəli. yerini, duruşunu, hər şeyini bilən bir oğlan idi. Həm də adətən belə olanlar seçilmişlər olurlar da, Bəli. şəhidlər seçilmişlər olurlar. Hər adama da nəsib olmur şəhid olmaq. Hər adama da nəsib olmur. Çünki ölmək var, hər birimiz üçün haqqdır. Hər bir insan bu dünyaya gəlir və ölür sonunda. Amma Yoldaşım, şəhid olmaq hər bir adam üçün təsəvvür edin ki, bu yoldaşım olub kəşfiyyatçı. Mən onun o qədər vətən sirrini saxlayan olub. Mən onun şəhadət nə vaxt harda olduğunu, döyüş yolunu, şəhid olduğu yeri şəhid olandan sonra bilmişəm ki, yoldaşım bu yerlərdə xidmət göstərib vətən uğrunda bu yerdə şəhid olub. Hətta kəşfiyyatda olub, onun ailəsindən gizlədi. 8 ay kəşfiyyatçı olub, biz bilməmişik. Ölümündən sonra, mən o şəhadətə yüksəlindən sonra bilmişəm ki, yoldaşım şəhid olub. Yani o qədər vətənin sirrini saxlayan, onun haqqında yoldaşım hardasa 10 ilə yaxın vətənə xidmət edib. Bu hərbi xidmət Bəli. olsun, döyüş, bu hərbi hissədə işlədiyi müddətdə olsun. Hələ mən bir dəfə onun ağzından o yerlər haqqında məlumat ala bilməmişəm. Soruşurdum, maraqlı gəldi. Hərbiçi vəzifəsi məndən ötürü bir müqəddəs idi. Mən fəxrlə, indi özümdə də hərbiçilərə hörmətim böyükdür. Maraqlı bir peşə gəlirdi mənə. Yəni, az bu işin məsuliyyəti böyükdür, Bəli, vətəni bəli, qoruyursan. bəli. Elə insanlar bizdən ötürü şərəfli insanlardır. Biz onlara həm öz canımızı, həm vətənimizi əmanətləmişik. Ona görə mənə həmişə maraqlı gəlirdi. Necə keçir sənin günün? Nə baş verir orada? Düşməndən də üz-üzə olurdu. Çox maraqlı gəlirdi. Həmişə deyirdi ki, o söhbətləri edəsi yer deyil. Yəni, onun sənə aidiyyatı yoxdur. O vətəndir, Demək o hərb üçün yaranıb da, əsl hərbçiymiş. Əsl hərbçidir, hərb üçün yaranıbdır. Baş çavuş Maxeydir. Onun əsgərləri o qədər çox istəyirdi o əsgərlərini. Elə əsgərlər olur, məsələn, biz küçə
Biz gezende mesela gördüğüm salam verirdi, özü tanımırdı, sadece salam alırdı. Sonradan bilirdik ki o hardasa özü önünden bir yerde hizmette olan əsker olub. Yani özünün əsker olub. O kadar hürmetli olub ki, o olanlar her bir hizmetlerine başa vurup gelseler de yani baş çavuşlarını unutmurdular. Yani biz böyle bir insanı şehit. Allah səbir versin Jale Hanım. Ben size teşekkür ederim. Özünüzde cüz tapıp bize müsahibə verdiğinizde göre. Teşekkür ederim, sağ olun. Ama yine de sonunda da deyirəm ki, bilirsiniz ki, şahidimiz bizim baş tacımızdır, gurur yerimizdir. Sizin de inşallah dövlətimiz size de bir ev verer. Hemen evde bizim ziyaretçahımız olacaktır. Hal-hazırda ananızın evinde kalırsınız ama yine de inşallah hesab edirəm ki, dövlətimiz ev verenden sonra şahidin özünün, ailəsinin evi olacak ve biz de o evi ziyaret edeceğiz, ziyaretçahımız olacak. Siz deyirsiniz, şahidler ölmür. O söz düzdür ama biz onları hatırladıkça onlar yaşayır. Bəli, bəli, bəli. Ona göre de ben buradayım. Bizim şehidimizi siz kimese təqdim edemezsiniz, kim bilecek, kim tanıyacak onu? Yani vətənimizin 3000'e yaxın iki doğulu şehidi. Bəli, bəli. Yani herkes özünü borcu bilmelidir ki, şehidler. Mən belə, mesela, hara geçsem, tek benim şehidim yok. Bu benim oğlumun 32 şehidi, benim şehidim. Düzdür. Yani biz onları hatırladıkça, onlar yaşayacaklar. Onların ruhları yaşayacaklar. Ve həmişə də xatırlayacağıq. İnşallah həmişə də xatırlayacağıq. Biz onları harda tanıtsaq, hər əlimizə düşən fürsətdə bizim, yəni başımızın borcudur ki, biz bütün şəhidlərimizi tanıdaq. Çünki oğlanlar, həyatda insan üçün ən dəyərli olan candır. Qiymətli candır. Oğlanlar bizim üçün o canlarına imtina edirlər. Ağlamadan, mənim yoldaşım məsələn, o gəlmədi, gələ də bilərdi, ona komandirlər icazə də vermişdi, amma o uşağını görməyə gəlmədi, çünki o vətəni əziz tutdu. Mənim də borcum odur ki, mən onun xatirəsini əziz tutum, onu tanıdım. Bəli. Sizə də bir daha təşəkkür edirəm. Sağ olun, Zahra xanım. Çox sağ olun. Çalışırsınız, Allah razı olsun. Sağ olun, çox sağ olun, təşəkkür edirəm, sağ olun. Bəlkə uşaq da gətirim. Şəhidimizin gözəl balası, üzünü görə bilmədiyi Nilay balası. Ata hanım? Budur Nilay. Atasına baxıb göstərir. Atasını göstərir şəkildə ki, bu mənim atamdır. Atadım. Bu Nilay balanı görməyibdi atası. Bu şəkil ilk dəfə atasını o şəkildə böyük görübdü. İndi hər dəfə atahanı deyəndə o şəkil axtarır. Hədə o böyükdü gözünə görsənir ona görə də. Atadım o, gözəldir. Atasına göre gözəldir. Allah saxlasın. Allah şəhidimizin bizə əmanət qoyub getdiyi balanı İmbudaq eləsin, saxlasın. Onun adına sanına layiq övlad olsun. Hanı atı? Atı hanı? Ama atadın mı? Atı. Atı. Dede. Dede deyir bu. Dede. Əsil Türk kızıdır da. Türk balaları dede deməlidir. O da atadı. Dede de o. Əli ilə göstərir. Maşallah. Ay, maşallah. Dedi. Maşallah. Qəbrin məzarına gedəndə orada ən çox mənə o təsir edir. Atasının qəbrin üstündə güllərlə oynayır. Daşlarla oynayır. Belə daşı götürür, atasının qəbrin baş daşına göstərir, yerinə qoyur, dua verir. Yəni bilmirəm necə, məndən ötürü ən böyük dağlardan biri də odur. Yəni başqaları atası qalınla böyüyəndə mənim qızım mezar üstündə güllərlə oynayır. Sizin qızınız bütün Azərbaycan xalqının sığalı ilə böyüyəcək inşallah. Şəhidimizin balasıdır. Yenə də dedim, o bizim qızın baş tacıdır. İnşallah. İnşallah Allahın köməkliyi ilə çox gözəl bir bala olar, ali təhsil alar, baxıb sevinərsiniz. Atasının da adını daha da uca tutar, yaşadar. Görsən kitabı da göstərir ki, yəni belə kitabda atası haqqında yazılan bir məqamları göstərmək istəyir. İnşallah. Allah saxlasın. Çox sağ olun. Bir daha təşəkkür edirəm sizə. Sağ olun.